Bəli, Medera Hospitalın dermatoloq, veneroloq və kosmetoloqu Afaş xanım Məcidovadır. Çox qəşəng, dərim olsun, parıldasın, hər zaman gənc qalsın, amma biz onu nə qədər düzgün qulluq edirik. Ayaq göbələyini sirkə ilə müalicə eləməyə çalışaraq ikinci dərəcəli yanıqla gələn bir pasiyent xanımımız oldu. Daha çox hansı dəri problemlərini siz görürsünüz, ağırlaşmalarını və yaxud da üzə çıxmalarını, stres mənşəli gördünüz? Stres mənşəli saç tökülmələri birinci növbədə. Bir botoksla bağlı mifdən danışaq. Hal-hazırda daha gəncləşib. Çünki tək qırışları götürmək üçün deyil, estetik olaraq qaşları qaldırmaq üçün, gözləri daha ifadəli eləmək üçün daha erkən yaşlarda başlanır. Çünki görüntü insanda özünə o qədər inam yaradır ki, gözəl görüntü. Bu isə çox vacibli bir faktordur. Bizə Afa xanıma yönəlik direktə yazın, sizə cavablandıracağıq və burada kimi görmək istəyirsə, hansı mütəxəssis görmək istəyirsinizsə, məmnuniyyətlə onunla birgə gələn görüşlərimizdə sizinlə bir yerdə olacağıq. İnşallah.